Bakıda doğuş zamanı ölüm hadisesi qeyd alınıb. Ana salamat qalıb, körpə isə ölüb. 44 yaşlı ananın qohumları uşağın meydinin qaytarılmamasından narazıdır. Bölgə müxbirimiz Aytəkin Alxaslı məsələni araşdırıb. Öz körpəsini itirən bu dəfə Xaçmazın Xudat şəhər sakini 44 yaşlı Zeynəb Seydovadır. Onun bacılarının sözlərinə görə hamilə qadın qan təzyiqi aşağı düşdüyündən evdə yıxılaraq zəda alıb. Zeynəb Seydova ailə üzvləri tərəfindən əvvəlcə Xudat, sonra Xaçmaz xəstəxanasına aparılıb. İlk yardımdan sonra isə həkimlər tərəfindən Qubadakı regional perinatal mərkəzinə çatdırılıb və cərrahiyyə əməliyyatı edilib. Amma ana yıxılarkən uşaq zəda aldığından ölü doğub. Qohumları bildirir ki, təxminən bir sutkadır 7 aylıq doğulan körpənin meyidi onlara qaytarılmır. Dünəndən biz bax burada yox, gecədəndən. Bax bugünə kimi hələ bizə uşağı vermirlər. Gətirib də morqa qoyublar, morqda da saxlayıblar. Nəticədə dünəndən qalıb burada bir uşağı ya vermirlər, ya görsətmirlər, ya bilmirik uşağın başına nə gəlib. Biz göz versinlər, aparaq uşağımızı basaraq da. Qubadoyan Mərkəzi Xəstəxanasının baş həkiminin müavini Əliyar Sərvərov uşağın ölümünü ananın zədə alması ilə əlaqələndirdi. Onun sözlərinə görə qeysəriyyə əməliyyatı olunaraq ana xilas olunub, uşaq isə ölü olaraq götürülüb. Körpənin meydinin ailəyə verilməməsinə gəldikdə isə Səhiyyə Nazirliyinin Məhkəmə Tibb Ekspertizası və Patoloji Anatomiya Birliyinin Quba Şöbəsinin müdürü Çingiz İskəndərov başqa bir hadisədə olduğundan bu prosesin bir neçə saat gecikdiyini söylədi. Uşağın meydi artıq ailəsinə təhvil verilib. Faktla bağlı Quba Polis Şöbəsində araşdırmalara başlanılıb.